Prezident İlham Əliyev, Niyazi Bayramovun Mingəçevir şəhər icra hakimiyyəti başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Report xəbər verir ki, sərəncamla Niyazi Müzəffər oğlu Bayramov Mingəçevir şəhər icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Prezidentin digər sərəncamı ilə Niyazi Müzəffər oğlu Bayramov Gəncə şəhər icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilib. Qeyd edək ki, Niyazi Müzəffər oğlu Bayramov 1956-cı ilin martın 26-sında Bakı şəhərində anadan olub. 1980-ci ildə Bakı Dövlət Universitetini bitirib. İxtisasca hüquqşünasdır. 1980-86-cı illərdə Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü kimi 4 saylı hüquq məsləhətxanasında vəkil işləyib. 1986-92-ci illərdə Səbail rayonu icra hakimiyyətində şöbə müdürü, 1992-1995-ci illərdə Səbail rayonu icra hakimiyyətinin başçısı müavini vəzifəsində çalışıb. 1995-97-ci illərdə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin sədri yanında inspeksiya rəisi, 1997-2001-ci illərdə Gəncə şəhər Gömrük İdarəsinin rəisi, Dövlət Gömrük Komitəsində Baş İdarə rəisi müavini işləyib. 2009-2012-ci illərdə Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin 2012-ci illərdə Sumqayıt Regional Mərkəzinin rəisi vəzifəsində çalışıb.